Salyan rayonunda Dövlət Sort Sınaq məntəqəsinin pambıq sahəsində zərərli orqanizmlərə qarşı bioloji mübarizənin üstünlüklərinə dair tarla seminarı keçirilib. Qeyd olunub ki, pambıqçılıq rayonlarında pambıq sofqasının təbii düşməni və zərər vericisinin yumurtası ilə qidalanan parazit həşərat olan trixogrammadan istifadə edilməklə pambıq sofqasına qarşı mübarizə tədbirləri həyata keçirilir. Əkdiyimiz 15 hektar pambıq sahəsində indiyənə qədər kimyəvi mübarizə aparmamışıq. Ona görə ki, pambıq sofqalarını müşahidə etməkdən ötürü həmin sahələrə birinci domiklər qoymuşuq ki, onu müşahidə etmək üçün görək həmin domiklərdə əgər 3 dənə kəpənək düşübsə də deməli həmin sahələrdə pambıq sofqasının yumurtası var. Həmin o müşahidə etdikdən sonra birinci nəslin birinci yumurtasına qarşı trixogramma ilə bioloji mübarizə aparmışıq. Hal-hazırda demək olar ki, bizim bu 15 hektar sahədə heç bir pambıq sofqanın zəbi vericisinin nə özü, nə yumurtası yoxdur. Trixogramma vasitəsilə həyata keçirilən bu bioloji mübarizə üsulunun qarğıdalı, tərəvəz bitkiləri və meyvəçilikdə də istifadə olunması məqsədə uyğundur. Bioloji mübarizədən istifadə kimyəvi preparatların tətbiqinin məhdudlaşdırılmasına, məhsulun maya dəyərinin aşağı düşməsinə səbəb olur. Nəticədə keyfiyyətli və təhlükəsiz məhsul əldə edilir.